kütləvi informasiya vasitələrinin nümayəndələri üçün Şahdağ Turizm Mərkəzinə mediatur təşkil edildi. İki günlük mediaturun məqsədi Azərbaycanda qış turizminin təşviqi, turizm məhsullarının tanıdılması və bu sahəyə marağın artırılması, eləcə də Şahdağ Turizm Mərkəzinin qış mövsümünə hazırlıq imkanları, həyata keçirilən işlər və yeniliklər haqqında ictimaiyyəti məlumatlandırmaqdır. Tədbir çərçivəsində media nümayəndələrinə Şahdağ Turizm Mərkəzinin 2023-cü il üzrə fəaliyyətinə dair video təqdimatı nümayiş olundu. Tədbirdə çıxış edən Şahdağ Turizm Mərkəzinin direktoru Rüstəm Nəcəfov mərkəzdə həyata keçirilən yeniliklər barədə məlumat verdi. O, bu il Şahdağ Turizm Mərkəzinin qlobal turizm bazarlarına çıxış imkanlarının genişləndirilməsi və turist cəlb ediciliyinin artırılması məqsədi ilə Rusiya, Qazaxıstan və Özbəkistanın dağ kurortlarını özündə birləşdirən Avrasiya Dağ Kurortları Alyansına üzv seçildiyini və gələcəkdə bu əməkdaşlığın Azərbaycanın qış turizminin inkişafına müsbət təsir göstərəcəyini qeyd etdi. Tədbirdə kütləvi informasiya vasitələrinin nümayəndələrinin maraq doğuran sualları cavablandırıldı. Daha sonra media nümayəndələri turizm mərkəzi ilə tanış oldular. Şahdağ Turizm Mərkəzinin direktoru Rüstəm Nəcəfov kompleksdə aparılan yenidən qurma və infrastruktur işləri, mərkəz ərazisində yerləşən otellər və digər turizm obyektlərinin fəaliyyəti, qonaqlara təklif olunan əyləncə növləri və gələcək planlar haqqında jurnalistlərə ətraflı məlumat verdi. Bu il əsas yeniliklərimiz ondan ibarətdir ki, 1800 metrə uzunluqda yeni beynəlxalq yarışların keçirilməsi üçün yamac tam hazırdır və artıq 2025-ci ildən etibarən Şahdağın ərazisində dünya kuboku səviyyəli, dünya çempionatı səviyyəli xizək yarışları keçirmək mümkün olacaq. Ondan əlavə olaraq biz qış üçün iki yeni əyləncə növü hazırlamışıq. Onlardan biri katapultadır, ikinci yerləncəkdir. Bunlar ekstremal əyləncə növləridir və bir çox insanların zövqünə oxşayacaq, əminiyyə ondan. Turizm mərkəzində yeni illə bağlı hazırlıq işlərinə də toxunan Rüstəm Nəcəfov qeyd etdi ki, artıq mərkəzdə yerlərin 99% bron edilib. Yeni il üçün bizdə xüsusi paketlər hazırlanmışdır. 1065 manatdan başlayan qiymətlərlə buna yeni il gecəsi şam yeməyi, əyləncə proqramı və səhər yeməkləri daxildir. Eyni zamanda bildirmək istəyərdim ki, otellərin dolluq səviyyəsi artıq 99%-dir və yaxşı hallardan biri odur ki, bu gələn qonaqların 60%-dən çoxu əcnəbilərdir. Qeyd edək ki, mediaturda həmçinin qış mövsümünün açılışı ilə əlaqədar olaraq Rusiya, Belarus, Özbəkistan, Qazaxıstan və Serbiyadan, eləcə də bir sıra yaxın şərq ölkələrindən dəvət olunan 90-a yaxın turizm nümayəndəsi və bloggerlər, eləcə də xarici tərəfdaş kurortların 12 üzvü iştirak edib.